Almanya, Rusiyanın 2025-ci ildə NATO-nun şərq cinahına mümkün hücumu ilə bağlı hazırlıq görür. Bu barədə Bild nəşri Almanya Silahlı Qüvvələri Bundeswehr'in gizli sənədinə istinadən yazıb. Rusiya ilə NATO arasında mümkün münaqişəyə gedən yolu əks etdirən məxfi sənəddə Alyansın şərq cinahında 300 min hərbçinin döyüş hazırlığı vəziyyətinə gətiriləcəyi haqqında məlumat yer alıb. Məxfi sənəddə 2024-cü ilin yolunda Ukraynada uğurlu əməliyyatdan sonra Rusiyanın qərbə əvvəlcə gizli, sonra isə açıq hücuma keçirəcəyi iddia edilir. Nəzərdə tutulan əməliyyat kiber hücumlardan və əsasən Baltikyan ölkələrdə hibrid müharibənin digər formalarından ibarət olacaq. Toqquşmanın yeri kimi Belarus və Kaliningrad vilayəti arasındakı Suvalki dəhlizi göstərilir. Kreml sözçüsü Dmitri Peskov yayılan xəbəri şərh etməkdən imtina edib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova isə Bild qəzetinin məqaləsini ötən ilki ulduz falı adlandırıb.